Nazlana nazlana gedən ay gözəl. Nazına, qəmzənə dözə bilmirəm. Eşqindən ürəyim alışıb yanır. Nə vaxt düşəcəkdi közə? Bilmirəm. Çaşmışam. Baharda qar axtarıram. İtirdim sən adlı yar axtarıram. Xəstəyəm, biricə cüt nar axtarıram. Yetişib sinəndə üzə bilmirəm. Qəribəm, nə edim könlünü alım? Ay, bahar çiçəyi, bülbülün olum. Vallah, vallah bağlanıbdır cığırım, yolum. Sənsiz bu dünyada gəzə bilmirəm. Sənsiz bu dünyada gəzə bilmirəm.